Bismillahirrahmanirrahim. Əziz müsəlmanlar, əziz həmvətənlərim. Bildiyimiz kimi Ramazan ayını qarşılamaq ərəfəsindəyik. Əvvəla Allahdan arzum və diləyim budur ki, bizləri bu Ramazandan faydalanan, savab qazanan, uca Allahın əfvinə layiq olan qullardan etsin. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, kim rəhm etməzsə rəhm olunmaz, yəni kim bağışlamasa bağışlanmaz. Ona görə də Ramazana daxil olmazdan əvvəl qəlblərimizdəki kin-kudurəti uzaq tutaraq səmimi ixlaslı şəkildə oruç tutmalıyıq ki, Allah da bizləri bağışlasın. İslamı quru ibadətlər çərçivəsində salanlar, orucu yalnız aclıqla kifayətlənənlər həqiqətən də nə orucdan, nə də namazdan ləzzət ala bilməzlər. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur, Ad-din husnul muamələ, din insanlarla gözəl davranmaqdır. Tərəzidə ən ağır gələn əməl gözəl əxlaqdır. Sizdən birinin nə gecə qıldığı namazı, nə də gündüz tutduğu orucu tərəzidə, yəni qiyamət günü mizanda gözəl əxlaqdan ağır gələ bilməz. Ona görə də əziz müsəlmanlar, Ramazan ayında kin-kudurətə, fitnə-fəsada yol açan amillərdən uzaq durmaq lazımdır. Və bildiyiniz kimi, Ramazan ayının bitməsi və sonlanması ayın, yəni göydəki ayın fərqli yerlərdən görsənib-görsənməməsi, astronomik hesablamaların müdaxiləsi və digər bəzən siyasi səbəblərdən dolayı hər zaman bu məsələdə müsəlman dövlətləri arasında ixtilaf olur. Və bu da müsəlmanların birliyinə, bərabərliyinə, mehribançılığına xələl gətirən amillərdəndir. Məhz bu fitnənin elə bir ki, minimuma enməsi üçün həm vətənlərimdən, müsəlmanlardan xahişim hər kəsin görüşünə, rəyinə hörmətlə yanaşmalarıdır. Ona görə heç kim heç kimi qınamasın, Allah Taala hər kəsin namazını, orucunu, niyazını, duasını qəbul etsin. Allah subhanahu ta'ala bizi birlikdən, hidayətdən, doğru yoldan ayırmasın. Amin.